Gəl. Gəl öyrək şey var. Nə üçün gəlmişsən? Mənim bir layihəm var idi. Dedim, sizdən başqa mənə yardımcı olacaq adam olmaz. Gəlim sizə onu deyim, danışım, görək nə olur. Nə layihədir öyle? Biznes layihəsidir, biznes. Nə biznesi? Biz Azərbaycanda ilk dəfə olaraq təkrar emal olunmuş kağızdan dəftərxana ləvazimatlarının istehsalı və çapı ilə məşğuluq. Siz bizə yardımcı olsanız, ümid edirəm ki, yetərincə irəli gedə biləcəyik. Başa düşdüm. Nə qədər pul lazımdır sənə? Bu iş üçün çox az miqdar olan cəmi 5-cə min manat lazımdır bizə. 5 min? 5 min çoxdur. 5 mini belə işlərə vermərəm. 5 min göydən düşməyib ki? Valla, mən startapçıyam və düşünürəm ki, bu 5-cə min manatla mənim startapım yetərincə uğurlu olacaq. Nəyin? Startapın. Startap nədir? Necə yəni startap nədir? Startap nədir? Dompinlər. Biznesin qurulma cədvəli. Anlayışım yoxdur yəni. Eşitmişəm amma sistemin nə olduğunu bilmirəm. Startap. Jon dəqiq bilmirəm. Bilmirəm. Başlanğıc. Startap nədir? Bəli. Nədir? Startup ənənəvi biznesi daha innovativ və daha problemi həll edən bir layihəyə deyilir. Startup mənə görə öz xəyalındakı ideyanı gerçəkləşdirib biznesini qurmaqdır. Startup sonu görünməyən yoldur. Mənim üçün startup gündəlik üzləşdiyimiz problemlərin kreativ həll yoluna yönəlmiş yeni bir biznesdir. Startup təşkilatlanan və genişlənən bilən müvəqqəti təşkilatdır ki, öz biznes modelinin axtarışındadır. Rəqəmsal iqtisadiyyatının inkişafı iş dünyasında yeni trend hesab olunan startupın meydana gəlməsinə şərait yaradır. Biznesin yeni modeli hesab edilən startuplar haqda fikirlər müxtəlifdir. Onlar bəzən hippilər və müxtəlif həllər təklif edən qruplar kimi qəbul edilir. Bəs əslində startup nədir? İlk dəfə Amerika Birləşmiş Ştatlarında 2010-cu ildə istifadə edilən termin qısa zamanda bütün dünyaya yayılır. Forbes jurnalı bu anlayışı ilk dəfə 1973-cü ildə, Business Week isə 1977-ci ildə istifadə edib. İlkin forma olaraq startup yeni işə başlama kimi qələmə verilsə də, mentorlar zamanla bu ifadəni yüzlərlə mənada işlətməyə başladılar. Ən yaxşı izahlardan biri problemə innovativ həll tapmaq məqsədi ilə yola çıxan qruplar idi. Bu qruplar müxtəlif seqmentlərə yeni təkliflər gətirməyə fokuslanırlar. Startupların əsas prinsipi yenilik, innovasiya və öz sahəsində ilkə imza atmaqla tamamlanır. Bu fəaliyyətlər isə əsasən texnologiya sahəsində daha uğurlu nəticələr qazanıb. Əvvəllər startup kimi fəaliyyətə başlayan və indi iri korporasiyalara çevrilən şirkətlər siyasına nəqliyyat xidmətində inqilab edən Uber, ödəniş sistemlərində sürətli köçürməni təmin edən PayPal, illik dövriyyəsi milyardlarla ölçülən elektron ticaret platforması olan Amazon və sosial şəbəkə nəhənginə çevrilən Facebook kimi şirkətlər daxildir. How do startups differ from traditional businesses in that they're growing and... Startuplar çox sürətli hərəkət edə bilər, çünki onlar kiçikdir. Onlar çox tez dəyişə bilərlər. Bizneslə startup arasındakı fərq də məhz startupın tez böyüməsidir. Lakin sürətli böyümək isə kapitalla məhdudlaşır. Böyümək üçün kapital lazımdır. Siz böyük şirkətlər və insanlarla əlaqədə olmalısınız. Çünki böyük insanların investisiyası da böyük olur və onlar daha çox pul xərcləyirlər. That sort of quick ability to pivot and change direction, that's characteristic of a startup. Biznesin əsas məqsədi gəlir əldə etməkdir, yəni pul qazanmaqdır. Startup isə bir qrup insanlar yığışırlar bir yerə və nə isə dəyişmək məqsədi ilə başlayırlar işləməyə. Dəyişsələr, əla, sonra isə o pul gətirə bilər. Amma əsas məncə yəni startupçılar nə isə dəyişdirmək istəyirlər. Startupların yaranmasının əsas kökü mövcud bir problemin tapılması ilə başlayır. Yəni ki, startup qurucusu hər hansı bir problemlə qarşılaşır və bu problemi
həlli artıq deyək ki, dünyada belə bir həll mövcud deyil. O özündən yeni bir həll növü təklif edir. Buna innovasiya məhz belə yaranır. Ondan sonra problemin həlli üçün lazımı olan qabiliyyətlərin belə deyək, toplanması vacibdir. Bunun üçün komanda yığılmalıdır. İkinci mərhələdə startapçı öz komandasını toplayır və ondan sonra istər inkubasiya mərkəzində, akselerasiyada və yaxud öz evlərində deyək ki, bu problemin həllinə başlayırlar. Startup ekosistemi ilk olaraq yaranmağa başlamışdı 2010-2011-ci illərdə. Yəni mən o ərəfədə artıq hər hansı bir ekosistemə aid olan tədbirlər başlamışdı. Sub akseleratoru tərəfindən icra olunmağa, keçirilməyə, artıq hər hansı bir yeni inkubasiya səviyyəsində olan startaplar üzərə çıxırdı. Və indiyə qədər keçmişə baxdıqda indiki dövrdən böyük bir fərq vardı. Mən özüm də məsəl üçün 2013-cü ildə bir startapın co-founder olmuşam. Yəni ki, amma ondan öncə artıq belə bir ekosistem başlamışdı fəaliyyətə. Yeah, so there's a couple things. So on this trip, we're... Startup Azərbaycan üçün yeni ekosistemdir. Bu biznes Azərbaycan və Gürcüstan arasında iki əsas fərqdən ibarətdir. Bunun birincisi Azərbaycanda ekosistemin daha gənc olmasıdır. Digər isə Gürcüstanın bu iş üçün daha az pul xərcləməsidir. Və biz görə bilərik ki, insanlar necə gözəl şeylər üçün pul xərcləyir və əldə edirlər. Bundan əlavə, Rusiya da onlardan biridir. Hansı ki, Çin eyni iş üçün 2 milyona yaxın pul xərcləməkdədir. Ancaq işləri qarşılaşdırdıqda onların eyni səviyyədə olduğunu görürük. Bunlar həqiqətən də böyük dəyərlərdir. Bizim işimizin digər bir qismi isə venture kapitalistlərlə işləməkdir. Və venture kapitalistlər yeni dünya ilə bağlı olan çox maraqlı ekosistemlərdir. Very early activity in the startup ecosystem. Startaplar yeni iş dünyasının müxtəlif seqmentlərində mövcud olmağa çalışırlar. Yaranma forması isə hər birində eynidir. Fikir. Hər bir startapın əsasında səmərəlilik, innovasiya kimi amillər dayanır. Yönümündən asılı olmayaraq innovativ həllər təklif edən başlanğıc formaları, şirkət hədəfləri üçün ilk olaraq təklif etdiyi məhsulun bazar araşdırmasına start verirlər. Müasir sahibkarlıq forması layihəni gücləndirmək üçün onun bazara uyğunluğunu, biznes konsepsiyasını dəyərləndirməsini tələb edir. Startapların ortaq xüsusiyyətlərindən biri də maliyyə resurslarıdır. Layihə haqqında fikir formalaşdırmaq, ideyanı inkişaf etdirib təqdim etmək üçün başlanğıc mərhələdə minimum büdcə ilə məhsulun prototipinin yaradılması daha yaxşı nəticələr verir. Startapların maliyyələşmə mexanizmləri müxtəlifdir. Startap kimi yeni innovasiya yönümlü layihələr əsasən 4 formada maliyyələşir. Bura venture fondlar, mələk investorlar və ehtimad fondları daxildir. Maliyyə problemləri üzərindən startapçılara adətən ilk yatırımı elə özləri edir. Başlanğıcda öz layihəsinə yatırdığı maliyyə isə bootstrapping adlanır. Əslində təcrübədə heç vaxt investorlar tərəfindən maliyyələşməyən və uğurlu olan bir sıra şirkətlər də var. Bura AppSumo və Avstraliya mərkəzli şirkət Envato misal ola bilər. Bootstrapping-in ən böyük üstünlüyü odur ki, siz heç kimin qarşısında bir öhdəlik daşımırsınız. Heç bir hesabat vermirsiniz, özünüz qərar verirsiniz hansı məbləqdə, hansı müddətdə istifadə eləməlisiniz həmin maliyyə resurslarını. Əsas üstünlüyü budur ki, siz çox çevik olursunuz və çox sürətli hərəkət edirsiniz. Dezavantajı isə odur ki, bu çox olmur. Çox az məbləqlərdən biz danışırıq ki, bu məbləqlərlə də şirkəti müəyyən yerə qədər gətirə bilərsiniz. Ona görə bootstrapping şirkətin müəyyən inkişaf dövrünə qədər tövsiyə olunandır. Bir müddətdən sonra isə sizə daha peşəkar təşkilatlardan, maliyyə qurumlarından yatırım lazım olur. Bir startapçı bu çətinliklərlə qarşılaşacağını əvvəlcədən bilməlidir. Bu şübhəsiz belədir və gələcəkdə başlayanlar da buna əvvəlcədən nəzər almalıdırlar. İlkin olaraq startaplara heç kəs maliyyə yardımı edəcək deyə bir anlayış yoxdur, yəni belə bir söz yoxdur. Bu, Azərbaycanda da belədir, dünyada da belədir. Xaricdə indi tanıdığımız bir çox şirkətlərin də kökləri, belə deyək də, maliyyə əsasları bootstrapping üzərindən qurulubdur.
belə deyək, elə Amazon özü olsun, digər bir neçə şirkətlər elə qurulubdur. Yəni bunlar daha çox valideynlərindən borc alıb qurublar, nə bilim, dostlarından yatırım alıb qurublar. Bunlardan bizdə yerli belə deyək, startaplardan da öz evini satıb belə deyək, ilkin yatırımını özünə eləyən bir neçə startap var. Yəni bu dünyada nümunələr çoxdur əslində. Amazon şirkətinin qurucusu, CEO-su, Washington Post və Blue Origin-in sahibi olan Jeff Bezos startapçı və elektron kommersiya təşəbbüskarı hesab edilir. 1964-cü ildə New Mexico-da doğulan Bezos hələ uşaqlıqdan kompüter elmləri və elektronika ilə maraqlanır. Princeton Universitetində bu sahə üzrə təhsil alır. Məzun olduqdan sonra o, Wall Street-də maliyyə sektorunda işləyir. Bezos burada investisiya şirkəti D-Show ilə birlikdə maliyyə segmentinə keçir. 1990-cı ildə şirkətin tarixindəki ən gənc vitse-prezident olur. Maliyyə sahəsində kifayət qədər uğurlu olsa da, Bezos elektron ticarət sahəsində riskli addımlar atmağa qərar verir. Buna səbəb isə onun internet tarixinin gedişatını dəyişdirəcək bir rəqəmlə qarşılaşması olur. Araşdırmalar zamanı Bezos internet istifadəsinin 23 dəfə artdığını görür. Yaxşı imkanı əldən verməyən Jeff, internetdə sata biləcəyi 20 məhsul tapır və sonda ən uyğun variantın kitab olduğuna qərar verir. O, 1994-cü ildə öz işindən ayrılır. Atasından borç pul və avtomobil alaraq həyat yoldaşı ilə birlikdə Texasa köçür. Elektron ticarətdə inqilab edəcəyini öncədən düşünən Jeff, qurmaq istədiyi şirkət üçün ən böyük, hər şeyə əhatə edə bilən ad düşünür. O, məşhur Amazon çayının adını götürərək Amazon.com açır. Bezos 1998-ci ildə CD və kitab satışı ilə, daha sonra paltar, elektronika, oyuncaqlar və digər məhsullarla Amazonda çeşidi artırır. 90-cı illərin əvvəllərində sayt bir neçə dəfə çöksə də, 2011-ci ildə Amazon öz gəlirini 17 milyarda çatdıraraq rekorda imza atır. Tələblərə əsasən Amazon.com 2006-cı ildə video xidmətə başlayır. Bir il sonra şirkət istifadəçilərin kitab satışını, oxumasını və yaddaşda saxlamasını təmin edən Kindle-ı bazara təqdim edir və Amazon günümüzdə dünyanın öndə gedən elektron ticarət saytına çevrilir. Amazon kimi Jeff Bezosun sərvəti də böyüməkdə davam edir. Artıq 2 ildir ki, Forbes-ın dünyanın ən zəngin insanları siyasında Bezos 131 milyard dollarlıq sərvəti ilə birinci pillənin sahibidir. O, həmçinin uşaqlıqdan əsri Star Trek fanatıdır. Elə bu səbəbdən də Jeff, Blue Origins adlı kosmik uçuş xidməti şirkətinə sahibdir. İnvestor olaraq da diqqət çəkən milyarder 1998-ci ildə Google, 2011-ci ildə Uber və Airbnb şirkətlərinə sərmayə yatırıb. Jeff Bezos yeni işə başlamaq istəyənlərə risk etməyi tövsiyə edir. Risk edin, risk etməyə istəkli olmalısınız. Riskə sahib olmayan bir iş fikriniz varsa, deməli o artıq edilib. Bu səbəbdən fərqli nələrsə sınayaraq başlamalısınız. Bezos eyni zamanda, böyük uğursuzluqlar uğura gedən yolun önəmli bir hissəsidir. Böyük bir startapa başlamaq üçün əvvəlcə böyük bir uğursuzluğa ehtiyacınız var. Əgər kifayət qədər sınamamışsınızsa, deməli uğurlu olmayacaqsınız. Həqiqətən çox sınadıqca mütləq bacaracaqsınız, deyə Jeff öz çıxışında qeyd edir. Venture kapitalist investordur, ancaq ənənəvi investordan fərqi oldu ki, venture kapitalist sürətli böyüyən şirkətlərə, yəni ki, bu halda startaplara investisiya edir və bu investisiya adətən startapın hər hansı bir ortaqlıq payı qarşısında həyata keçirilir. Belə ki, venture kapitalist təmsil elədiyi müəssisənin pulunu, kapitalını belə deyək, şirkətə investisiya edir və onun qarşılığında o şirkət müəyyən bir pay sahibi olur. Avantaj, ən böyük avantaj odur ki, venture kapitalistlərin böyük şəbəkəsi var. Yəni startap onlardan sadəcə pul almır, eyni zamanda onların şəbəkəsini alır və öz xidmətlərini sürətli şəkildə böyük müştəri təbəqəsinə çıxara bilir. Ən strateji investor, o xaricdə belə bir konsepsiya var, crowd investing, crowd financing. Məncə, ən strateji investor o kütlədir ki, yəni bir şirkət yox, bir adam yox. O kütlədir ki, hansı ki sənin ideyava inanıb, sənin ideyavı başa düşüb və sənə dəstək eləyəməkdir. Yəni, deyirlər, biz də dama-dama göl olar. Məncə, strateji investor bizim Azərbaycan reallıqında
Yox, nəinki Azərbaycan diyalığında. Məncə, strateji investor o həmin kütlədir ki, hansı ki, həməsi bir qəpik gətirib və bütün sənin ideyanı qaldırıb, yəni həyata keçirdən bir investorlardır. İnvestorlar və mələk investorlar layihənin ilkin mərhələsində maliyyə məsələlərini həll edə bilirlər. Lakin startapın ən çətin maliyyəyə çıxış dönəmi də elə məhz bu zaman olur. İş mühitindəki dəqiq olmayan istiqamətlər və bazar riskləri investorların startaplara inamını azaldır. Müasir və innovativ sahibkarlığa gedən yolda startapların maliyyə mənbələrindən biri də mələk investorlardır. Mələk investorlar birbaşa startapa pul yatıran, 100% risk üzərinə götürən və gəlirlilik zamanı ən çox qazanc əldə edən fərdi investorlardır. Başqa sözlə, mələk investorlar digər investorların inanmadığı və ya inanmaq istəmədiyi yeni layihələrə yatırım edən pozitiv düşüncəli şəxslərdir. Əgər sizin şirkətiniz ilkin mərhələdədirsə, siz adətən angel investordan investisiya alırsınız, çünki sizə alınacağınız məbləğ çox kiçik bir məbləğdir. Yəni ki, bu, məsəl üçün, 50 min dollar və yaxud 100 min dollar məbləğində ola bilər. Venture kapitalistdə isə daha çox şirkətin böyümə mərhələsində, startapın böyümə mərhələsində müraciət olunur. Burada yəqin ki, investisiya 1 milyon dollardan başlayır və daha böyük məbləğlərə qədər gedir. Məncə, advantages ondan ibarətdir ki, sərmayəçilər çoxdur və gəlirlər və gəlirlər. Disadvantageslərdə indi hal-hazırda məncə bu qanunvericilikdə olan boşluqlardır. Hansılar ki, həmin o crowd investing eləyən kütləni müdafiə eləmir. Siz hələ startapın başlanğıcındasınız və irəliləmək üçün cibinizdə bir az pula ehtiyacınız olduğunu görəcəksiniz. Yuxarıdakı sahibkarların maliyyələşdirmə çərçivəsinə müraciət etsəz, təşəbbüsün hansı qrafikdə olduğunu görə biləcəksiniz. Aşağı sol. Əgər kiçik biznesiniz varsa, bunun üçün bank kreditləri və fərdi kredit kifayət edəcək. Buna nümunə olaraq kiçik kafe və restoranları göstərə bilərik. Yuxarı sol. Müasir əllər yaratmaq üçün sübut edilmiş texnologiyalardan istifadə edirsinizsə, kommersiya banklarından, maliyyə layihəsindən və strateji investorlardan istifadə etmək adətən seçimlərinin sırasında ola bilər. Məsələn, yeni bir smartfon yaratmaq kimi. Aşağı sağ. Əgər yeni texnologiyalardan istifadə edirsinizsə, yəni başlanğıcdırsa, bu çox vaxt investisiya qazanmağın yeganə yolunun mələk investisiyası və müəssisə kapitalı olması deməkdir. Airbnb buna uğurlu nümunədir. Yuxarı sağ, yeni texnologiyalardan istifadə edirsinizsə və məhsul həddən artıq kapital tələb edirsə, bunların hər birinin riskli olması səbəbindən dövlət dəstəyi mütləqdir. Məsələn, müəyyən bir xəstəliyi müalicə etmək üçün yeni dərman yaratmaq. Sumax 22 iyun 2014-cü il tarixində Barama İnnovasiya və Sahibkarlıq Mərkəzində yaranmışdır. Mən texnologiyadan bağlı heç bir savada, heç bir bilik olmayan bir insanam və mənə lazım olan insanlar, bu sahədən bilən insanlar lazım idi və biz o insanların axtarışına çıxdıq. İlk olaraq Sənan Quluzadə ilə mən tanış oldum, Sənan isə öz ətrafına digər texniki insanları yığdı. Bu sahədə bir ənənə formalaşdırmağa çalışdım. Məqsədimiz həm ölkədə hardware sahəsini inkişaf etdirmək, həmçinin yeni kadrlar yetişdirmək və ölkəni Made in Azerbaijan brendi ilə tanıtmaqdır. Sumax 3 istiqamət üzrə öz fəaliyyətini davam etdirir. Bunlar öz təşəbbüsü, öz ideyası əsasında yaranan layihələrdir. Sumax-ın öz məhsulu tamamilə özünə aid olan məhsul GPS tracker avtomat cihazıdır. Avtomobillərin hərəkətinə nəzarət eləmək üçün istehsal etdiyimiz bir hardware məhsuludur. Artıq 3-cü versiyasını istehsal edirik, belə deyim. Tam olaraq yerli məhsul və Sumax-a məxsusdur. Bizim sifariş əsasında aldığımız layihələr, dövlət qurumları var, özəl şirkətlər var. Hansı ki, onlardan sifarişlər alırıq? Reklam scrollerlərinin bir mərkəzdən idarə olunması üçün düzəltdiyimiz bir cihazdır. Daha sonra sahənin kvadratı, uzaq məsafədən dayanıb sahənin kvadratını ölçmək üçün istifadə olunan bir cihazdır. Əşyaların interneti, proqram və aparat təminatlarının hazırlanması və təkmilləşdirilməsi üzrə ixtisaslaşan Sumax Technologies məhsulları tamamilə yerli istehsaldır.
İstehsala qədərki araşdırmalar laboratoriyada mütəxəssislər tərəfindən aparılır. Yerli yüksək texnologiya məhsullarının hazırlanması ənənəsini formalaşdıran SMAX, AutoMax, məsafədən ölçmə və scroller kimi cihazları bazara təqdim edir. AutoMax, avtonəqliyyat vasitələrinin izlənməsinin təkmilləşdirilmiş üsulunu təklif edir. Bu funksiya istifadəçiyə imkan yaradır ki, internet şəbəkəsi vasitəsilə avtomobillərinin cari vaxtda harada olduğunu müşahidə etsin. Cihaz sürət həddinə, gedilən yola, yanacaq sərfiyyatına və avtomobilin marşrutuna nəzarət edir. Belə ki, əgər sürücü sürət həddini aşarsa, dərhal avtomobil sahibi və nəzarət edən şirkət bu barədə məlumat alır. AutoMax avtomobilin əsas məlumatları barədə statistik bilgiləri interfeys vasitəsilə istifadəçiyə təqdim edir. Üçüncü fəaliyyət istiqamətimiz isə tədris sahəsidir. SMAX Akademi olaraq bu sahədə fəaliyyət göstəririk. Və bizim əsas məqsədlərimizdən biri orta məktəblərdən başlayaraq, eyni zamanda daha böyük yaşlarda olan insanlar üçün tədris laboratoriyaları quruq və onlarla bu sahənin bağlı həm elektronika, həm kontroller proqramlaşma ilə bağlı öz təcrübələrimizi bölüşürük, onlarla işləməyə çalışırıq. Bizim başladığımız sahə tamamilə yeni bir sahə idi, ölkə üçün çox yeni bir sahə idi və məsləhət ala biləcəyimiz, eyni zamanda problemləri danışa biləcəyimiz və onun həllini axtara biləcəyimiz insanlar, şirkətlər yox idi. Və beləliklə bizim prosesimiz, məsələn, digər layihələrdən daha çətin başa gəlirdi. Çünki biz fiziki bir şeylər etməyə çalışırdıq, bir cihaz yaratmağa çalışırdıq, iddiamız bu idi. Və təbii ki, əgər iddianız böyükdürsə, çətinlikləriniz və problemləriniz də böyük olacaq və biz bu problemləri aşa-aşa, yavaş-yavaş bu mərhələyə gəlib çatdıq. Deşə bilərlər ki, onun ideyası fantastik dərəcədə yaxşı olacaq, amma bu belə deyil. İlk olaraq, startup sahibləri öz ideyasına inanmalı və özü risk etməlidir. Hansı ki, biz də bunu etdik. Özümüz risk etdik, özümüz investisiya elədik. Seçilən kadrların, ümumiyyətlə, komandada olan şəxslərin ümumiyyətlə, birinci növbədə bilik səviyyəsi tam olaraq həm işçilərin özlərinə, həm belə deyim, startup rəhbərliyinə məlum olmalıdır. Çünki belə deyim, təcrübəsizlikdən bir çox problem yaşanır ki, biz də yaşamışıq. O vaxt etdiyimiz ən böyük səhvlərdən biri komanda yoldaşlarımızın biliyini ölçə bilməməyimizdir. Və biz bu təcrübəni sınaq və yanılma metodu ilə tədricən qazandıq. Davamlı olmaq lazımdır. Yəni, əgər ideya əvvəlcədən kifayət qədər yaxşı bir araşdırma edə bilərsə və güvənirlərsə bu ideyanın uğurlu olacağına, nəzərə almadıqları minlərlə problem çıxacaq ki, bizim də qabağımıza çıxıb, bizim uğurlu olmamızın tək səbəbi problemlərin üstəsindən gəlməyimiz və yaxud görməzdən gəlməyimizdir, belə deyim. Və ilk əziyyəti, ilk riski və s. özləri etmədilər bu mərhələdə. Yalnız bundan sonraki mərhələlərdə artıq növbəti mərhələlərə keçid ola bilər. Əlin, startup innovativ həldir. Hər hansı bir biznesin başlanğıcıdır. Axır ki, başa düşdüm. Başa sala bildin.